Akademik borc nədir? Akademik borcu necə bağlaya bilərəm? Sən imtahandan kəsilirsənsə, bu o deməkdir ki, fənn üzrə müəyyən olunmuş krediti qazana bilmədin və sənin akademik borcun yarandı. Akademik borcu yarandıqda tələbələr sırasından xaric edilmirsən, amma diplomunu təhlükəyə atırsan. Milli yığma komandaların üzvləri olan idmançı tələbələr istisna olmaqla, dərslərin 25%-dən çoxunda iştirak etməyən tələbə həmin fəndən imtahana buraxılmır. Bir vacib məqam da qeyd edilməlidir ki, tələbənin cari semestrdə akademik borcu qaldığı halda o, növbəti semestrdə təqaüddən məhrum edilir. Fənni dinləyib imtahandan qeyri-kafi qiymət almış tələbə həmin fənnin kredit məbləğinin 25%-ni ödəməklə təkrar imtahanı həmin semestrdə və ya növbəti tədris ilində müvafiq semestrdə verə bilər. Fənn üzrə kredit məbləğinin 25%-ni ödəməklə təkrar imtahandan uğurlu nəticə ilə çıxmayan tələbə alt qruplar və ya yay məktəbində akademik borcunu ödənişli əsaslarla ödəyə bilər. Belə halda ödəniş miqdarı ixtisas üzrə illik təhsil haqqını 60-a bölərək alınan nəticəni onun götürdüyü fənlərin kreditlərinə vurmaqla müəyyənləşdirilir. Beləliklə, alt qruplar və ya yay semestrinə qeydiyyatdan keçərək ödəniş etdikdən sonra yenidən dərslərdə iştirak edərək sonda imtahan verilir.